Evvelki qaydada 100% izolyasiya deyil. Xəbər tuta bilirəm baş verənlərdən. Amma vaxtında münasibət bildirə bilmirəm, canlı yayımlara çıxa bilmirəm. Bu bir siyasi təqib formasıdır. Və əslində elə bax, mənə qarşı olan bu internet blokadası. Tofiq bəyin bu sifarişli məhkəməsi. 14 iyul Qarabağ mitingindən sui-istifadə edərək xalq cəbhəsinin onlarla fəalının həbs edilməsi. Bunların hamısı vahid bir planın tərkib hissəsidir. Bu vahid plan Azərbaycanda Milli Şuranın xalq cəbhəsinin simasında real müxalifəti sıradan çıxarmaq planıdır. Və Tofiq bəy də həmin planın tərkib hissəsi olaraq şərlənərək həbs olunur. Bu izolyasiya şəraitində ailənizin qida ilə təmin edilməsi və digər ərzaq məhsullarından təmin edilməsi necə həyata keçirilir? Yəni, orada problem yoxdur. Deməli, orada problem yoxdur. Demək, o sahədə problem hiss eləmirəm. İndi necədir vəziyyətiniz? Ailə üzvləriniz, özünüz sərbəst hərəkət edə bilirsiniz? Hərəkətimdə hər hansı məhdudiyyət yoxdur. Başı şəhər içərisində. Onu hiss eləməmişəm. İzlənirəm, amma buna mən artıq alışmışam. 10 illərdir ki, izlənirəm. Siz də bilirsiniz, ADSL şirkəti bəyanat verdi ki, sizin internet şəbəkənizin kəsilməsi, yəni təhlükəsizlik məsələləri şirkətlə bağlı deyil. Necə hesab edirsiniz? Məhkəməyə müraciət edibsiniz bununla bağlı, şikayətlər edibsiniz mi? Nəticəsi nədir? Əlbəttə, mən deməli məhkəməyə müraciət eləmişəm, hələ o sərt karantin dövründə məhkəməyə müraciət eləmişəm həmin dövrdə və demək, təbii ki, rayon məhkəməsində istədiyim cavabı almamışam, mənim iddiam rədd edilib. Həm də yeri gəlmişkən bu məsələdə iddiaçı qismində həm də mənim həyat yoldaşım iştirak edib. Çünki onun da telefonuna bu maniyəni yaradıblar. Apellyasiya məhkəməsi vermişik. Apellyasiya məhkəməsində də təbii ki, gözləmirdik ədalət bərqərarı olsun. İndi iş artıq Ali Məhkəmədədir. Yəni, məhkəmə prosedurlarını aparıram. Amma mən də bilirəm ki, bunu Azərsel öz başına eləmir ki. Bu birbaşa dövlətin, daha doğrusu dövləti ələ keçirmiş hökumətin siyasətidir. Mətbuatda belə bir məlumat da yayılır ki, qonşularınızın mənzilindən istifadə edərək sizin yaşadığınız mənzil daimi nəzarət altındadır, yəni izləndir. Bununla bağlı ki, nələr hiss edibsiniz? Ümumiyyətlə, məhkəmələrə bununla bağlı müraciət edibsiniz ki, yoxlanılsın. Təfərrüatları barədə danışmaq istəmirəm, amma əlbəttə mən bilirəm ki, sutkada 24 saat ərzində izlənmə altındayam. Amma kimə necə şikayət edeyim ki, mən ölkədə məhkəmə mi var? Ölkənin ən tanınmış müxalifət liderlərindən birini, Tofiq Yaqubunu bu şəkildə şərləyirlər. Azərbaycanda heç olmasa iki nəfər adam varmı ki, düşünsün, inansın ki, Tofiq Yaqublu, deməli, o vintaçanla gedib o vətəndaşı o şəkildə vurub, ona Azərbaycanda kimsə inanarmı? Amma görürsünüz, 5 aydır artıq adamı həbsdə saxlayırlar. Yəni, o cümlədən mənim internetimin kəsilməsi, telefonumun, yaxşı interneti hamı gəlib yoxlaya bilir. Bax ki, mən onu hərçənd ki, jurnalist araşdırmaları olub, çəkib göstəriblər. Amma saat 8-dən sonra hər kəsi, jurnalistlərdə var mənim telefonum. Zəng eləsinlər, baxsınlar, görsünlər, mənim telefonuma düşmək olurmu? Yəni, bu birbaşa hökumətin verdiyi qərardır və ona görə də onun məhkəmələr tərəfindən düzələcəyini gözləmirəm. Bir də son Azərbaycan Xalq Cəbhəsi Partiyasının partiyanın məlumatına görə 40-dan çox yəni fəalı həbsdədir. O cümlədən qeyd edirsiniz, 43 nəfər siyasi məqsədlərlə həbs edilibdir. Bununla bağlı mövqeyiniz, fikriniz nədir? Hökumətə bir çağırışınız, beynəlxalq təşkilatlara bir çağırışınız var mı? Bilirsiniz, mən biraz əvvəl dedim, bu bir hökumətin rəsmi siyasəti oldu ki, Xalq Cəbhəsini, Milli Şuranı bu şəkildə sıradan çıxarsınlar. Baxın, Xalq Cəbhəsinin rəhbər funksionerləri həbs olub. Rəyəsət yədinin 600 və hal hazırda həbsdədir. Fuad Qəhrəmanlı, Asif Yusifli, Məmməd İbrahim, Ayaz Məhərrəmli, Bəxtiyar İmanov, daha əvvəl Aqil Məhərrəmli, 3 şöbə sədrimiz həbsdədir. Babək Həsənov, Paşa Umudov, Elnur Cabbarlı və partiyanın digər strukturlarının, Ali Məclisin, Gənclər Komitəsinin, Təşkilat Şöbəsinin demək, əsas funksionerləri həbsdədir. Yəni, elə-belə sıradan da o 40 nəfəri tutmayıblar. Onların çoxu ən fəal insanlardır. Məqsəd müxalifətin, təşkilatlanmış müxalifətin fəaliyyət imkanlarını minimuma endirməkdən ibarətdir. Bəyəndirəm, sən üçün. Amma Azərbaycan hökuməti növbəti səhvini edir. Dövlət Departamentinin 2 dəfə açıqlaması oldu. Avropa Parlamentindən sanksiya xəbərdarlığı gəldi. Avropa Şurasından xəbərdarlıq gəldi. ATƏT-də məsələ müzakirəyə çıxarıldı.
Human Rights Watch, Amnesty International, Freedom House, Beynəlxalq Media, Washington Post başda olmaqla hamı yazdı bu barədə. Və tutaq ki, bizim təşkilatımızın onlarla üzvünün həbsi bizim hansısa kütləvi aksiyalar keçirmək imkanımızı məhdudlaşdırdı. Bəs xalq indi gözümüzün qabağında hal-hazırda Belarus xalqı sübut eləyir ki, o istəyəndə, etiraz eləyəndə, hətta müxalifət liderləri və müxalifət partiyası olmayanda da o çıxıb sözünü deyə bilir. Ona görə də hökumətin həm Tofiq Yaqubluya qarşı elədikləri, həm bizim cəbhəçi fəallara qarşı elədikləri rasionallıqdan uzaqdır. Özlərini gətirib çıxardıblar sanksiyaların bir addımlığına. Bütün dünyada Azərbaycanı təcrid eləyirlər. Baxın, indi mətbuatda hay-küy salıblar ki, bəs yenidən demək düşmən hücum eləyə bilər, Qarabağda atəşkəs pozula bilər. Doğrudan da bəzi narahat edici əlamətlər var. Düşmən də yatmayıb, hazırlıqlarını görür. Amma Azərbaycan hakimiyyəti nə edir bu zamanda? Azərbaycan hakimiyyəti dünyadan Azərbaycanı təcrid edir. Mən sadaladım, təkrarlamaq istəmirəm. Bütün beynəlxalq təşkilatlar Azərbaycan hərəkətlərini pisləyir. Bir sıra hallarda Azərbaycan hakimiyyəti Belarusla bir sırada durur. Bəs Qarabağ uğrunda mübarizə aparan hökumət bütün dünyanı bu şəkildə qarşısına alarmı? Bəs Qarabağ uğrunda mübarizə aparan hökumət Tofiq Yaqublu kimi, Asif Yusifli kimi, Babək Həsənov kimi, Salih Rüstəmli kimi Qarabağ qazilərini şərhləyib həbs eləyərmi? Bütün bunların hamısı Azərbaycan dövlətinə vurulan zərbədir. Nəticə etibarilə xalqın taleyinə çox təsir eləmir. Bəli, xalq cəbhəsinin hansısa kütləvi aksiyalar təşkil etmək qabiliyyətinə, imkanlarına müəyyən zərbə vurulub. Amma xalq istəyəndə, xalq cəbhəsi funksionerləri fəallıq eləmədən də, öncüllük eləmədən də xalq istəyəndə meydanları doldura bilər. Hökumətin son dialog çıxışlarına münasibət edəcəyik. Çünki bir sıra partiyalar, görüşüblər, qeydiyyatdan keçiblər və ilaqlar. Mən bilən son çağırış yoxdur, elə əvvəlki çağırışlardır. Ona da biz münasibət bildirmişik. Biz prinsip etibarilə ölkədə problemlərin dialog yolu ilə həllinə tərəfdar olduğumuzu həmişə bildirmiş. Amma bu dialog olmalıdır, imitasiya yox. Orada ölkənin ümummilli məsələləri danışılmalıdır. Bir dialogda ki, ölkədə qanunun aliliyi, seçki məcəlləsinin qəbulu, seçki islahı, məhbusların taleyi, Qarabağla bağlı vəziyyət, müzakirə olunmayacaqsa, belə bir dialogda biz gedib öz şəxsi məsələlərimizi danışmağı, biz bunu önəmli saymırıq, əvvəlki mövqeyimizdə qalırıq. Əli bəy, hansı islahat? Hansı islahat? Tapdım bəy, görmürsünüz ölkədə nə baş verir? Bu günləri onlarla insan günahsız şəkildə, Qarabağ sevdalısı insanlar şərlənərək həbs olunur. Tofiq Yaqublu kimi insan bütün 100 minlərin gözünün qabağında şərlənərək həbs olunur. Adamlara işgəncə verir. Hələ mən sizə deyim ki, həbs olunmuş cəbhəçilərin çoxu ilə ümumiyyətlə əlaqə yoxdur. Onların vəkil də buraxmırlar yanlarına, evlərinə də gedib gələ bilmirlər, daha doğrusu görüş vermirlər, telefon əlaqəsi belə vermirlər. Bir çoxuna işgəncə verilməsi haqqında məlumatlar var. Haradaymış o islahat? Əli bəy, biz onu görə bilmirik. Tofiq Yaqublu acılıq keçirir. Bunun qərara bir təsir olacaq mı? Səman, bir də sağ olun. Sizin pasportunuzla bağlı məsələ nə yerdədir? Müddətli məhkəmə prosesləri gedir, hətta Avropa məhkəməsində qərarı var. Bundan sonra nə yerdədir? Deməli, mənim pasportum 2005-ci ildə verilmiş. Mənim pasportumun verilməməsinin qeyri-qanuni olması haqqında Avropa İnsan Hakları Məhkəməsi 2016-cı ilin iyulunda qərar verib. Yəni 4 il keçib üstündən. O bəzən burada deyirlər, Avropa İnsan Hakları Məhkəməsinin qərarlarını güya bunlar yerinə yetirirlər. İstəyəndə yerinə yetirirlər. Deməli 4 ildir mənim pasport verilməmlə bağlı Avropa İnsan Hakları Məhkəməsinin qərarı yerinə yetirilmir. İndi mənim həm Avropa Nazirlər Şurasına şikayətim var. Oradan müzakirə mərhələsindədir. Həm də yenidən bir daha məhkəmə prosesi başlamışam, demək Avropa İnsan Hakları Məhkəməsinin qərarının yerinə yetirilməməsi ilə bağlı, orada da artıq ilkin mərhələni keçmişik, apellyasiyanı keçmişik, yaxın zamanlarda Ali Məhkəmədə baxılacaq. Amma bu məsələ də hüquqi deyil ki, məhkəmələr həll eləsin. Bir adama 15 il pasport verməmək əlbəttə ki, hüquqi məsələ deyil, bu siyasi qərarla bağlı məsələdir. Başqa bir bəyanatınız varmı hökumətə, beynəlxalq təşkilatlara? Hökümdən sonra baxın. Hökümdən sonra deməli açıqlamamız olacaq. Çox sağ olun, sağ olun. Təşəkkür edirəm. Sağ olun. Bir az zəhmət olmasa, məsafə bir az zəhmət olmasa, hamı. Əli bəy, Tofiq Yaqublu acılıq keçirir. Bunun nəticəyə, qərara bir təsir olacaq mı? Tofiq bəyin Qarabağ qazisinin ikinci dəfə artıq həbs olunan siyasi məhbusun, səhhətində bu qədər problemlər olan insanın
aclıq keçirməsi ilk növbədə hamının vicdanını tərpətməlidir. Əlbəttə ki, vicdanını itirməyən insanların hamısına təsir eləməlidir, fərqi yoxdur. Dövlət hakimiyyətini təmsil edir o adamlar, yoxsa sadə insanlardır, hüquq mühafizə orqanlarının əməkdaşlarıdır. Vicdanı olan hər şəxsə Tofiq Yaqublunun bugün yaşadığı bu problemlər təsir eləməlidir. O cümlədən Tofiq Yaqublunun son çarə kimi əl atdığı həmin bu aclıq aksiyası həmin o vicdanları tərpətməlidir. Əli bəy. Tofiq bəy, sağlamda. Xeyli sadəcə həçət olunur, yeni bir bitirə isə davasa qalınır bilərik bunu. Sizcə gələcəkdə yəni bu hal ölkəyə necə təsir edəcək? İnsanların bu mübarizə gəlməsi, partiya sıralarına qoşulması necə təsir edəcək? Bilirsiniz, hökumətin əsas məqsədi elə qorxu yaratmaq cəmiyyətdə. Bir tərəfdən partiya fəallarını, Tofiq bəy kimi Milli Şuranın öncülərindən birini həbs eləməklə faktiki olaraq bu strukturlara, Xalq Cəbhəsinə, Milli Şuraya zərbə vurmaq. Bir tərəfdən də cəmiyyətdə qorxu yaratmaq. Amma Azərbaycan cəmiyyəti bundan çox keçib. Baxın, indiyə qədər minlərlə siyasi məhbus olub Azərbaycanda. Azərbaycanda indi yaşadığımızdan da qorxunç hadisələr baş verir. Nardaran əməliyyatı keçirilib, Gəncə əməliyyatı keçirilib, tərtərdə insanları, hərbçiləri, heç bir günahı olmayan hərbçiləri işgəncə ilə öldürürlər. Nə olub? Azərbaycan cəmiyyəti qorxub, dağılıb, deyib ki, mən əsarətlə barışdım. Azərbaycan cəmiyyəti qorxaq deyil. Azərbaycan cəmiyyəti toparlanacaq, öz haqqını istəyəcək. Biz heç kimdən heç nə istəmirik ki, Azərbaycan xalqı çox təvəzzökar, öz haqqını yalnız istəyən bir xalqdır. Öz xalqın öz haqqını istəyən xalqdan mütləq bir fürsət tapacaq ki, o haqqını istəsin və nail olsun. Əli bəy, izr istəyirəm. Azərbaycanda bugün məscidlər bağlanıb. Bilirsiniz, artıq məscid məhbusları, aşura məhbusları var. Bu məsələyə münasibətiniz necədir? Bilirsiniz, Azərbaycan hökuməti həddindən artıq çox su istifadə eləyir, deməli bu karantin dövründən. Çox su istifadə eləyir. Bu da həmin su istifadələrin biridir. Biz indi bütün dünyaya baxırıq. Azərbaycandan çox demək ki, xəstəliyin yayıldığı ölkələrdə məsafəni saxlamaqla, yeri gəlmişəm, bir daha xahiş edirəm, hamımız məsafə saxlayın. Hamımız saxlayın məsafəni. Məsafəni saxlamaqla məhkəməyə də getmək olar, məscidə də getmək olar, məktəbə də getmək olar. Bütün dünya necə biz deyilə. Niyə görə biz dünyadan bu qədər fərqlənirik? Axı Azərbaycanda heç də demək bu virusa yoluxanların sayı bütün dünyadan artıq deyil axı. Dünya ilə birgə hərəkət eləmək lazımdır və o cümlədən həmin o sosial məsafəni saxlamaqla məsciddə də bütün o tədbirlər keçirilə bilər, məktəblər də açıla bilər, məhkəmələrdə də görmürsünüz bizi buraxmırlar məhkəməyə. Nə dəxli var onun? Düz burada toplaşmışıq, avtobusda 40-50 adam bir yerdə toplaşır, amma məhkəmədə 10 adam biz gedib iştirak edə bilmərik. Bu su istifadədir. Ha, çox təəssüf. Çox təəssüf, deməli artıq hökm var. İcazə verin, hökm var. Taqib bəy, içəridən gəldim hələ. Deməli, artıq qərar var, gözlənilməz. Çünki mövcud qanunvericiliyə görə demək ki, bu qədər hökm ola bilməz, qərar ola bilməz. Deməli, indi mən məlumat aldım ki, Tofiq bəy 4 il, 3 ay müddətinə azadlıqdan məhrum edilir. Çox ağır və haqsız bir cəzadır. Bir mənalı şəkildə bu cəzanı lənətləyirik.